Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələrinin şərti dövlət sərhədində təxribat törədən zaman Azərbaycan ordusunun həyata keçirdiyi cavab tədbirləri nəticəsində 4 erməni hərbiçisi ölüb, 6 nəfər yaralanıb. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Aram Torasyan bildirib. Yaralananlar arasında Ermənistan ordusunun xüsusi təyinatlı korpusunun komandiri Armin Gözəlyan da var. Qeyd edək ki, aprel 11-i saat 16:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəz mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Daha sonra qarşı tərəf minatan və iri çaplı silahlardan da istifadə etməklə mövqelərimizi atəşə tutmaqda davam edib. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınıb, atəş mövqeləri susturulub.